Dünyanın bu işi hoşuma gəlir. Kim kimə nədir, əvəzsiz qalmır. Günlərin bir günü and içirəm ki, içində köks olan bir nəfər üçün sən də mənim kimi darxacaqsan. Təsəllə axtarıb özünü yorma. Yaşanan anları poza bilməzsən. Nə etsən, nə eləsən, lakin yenə də hardadır, necədir, yaran qalıb. Sən də mənim kimi darxacaqsan. Bilirəm, adamdan adama fərq var. Kimi tez darxır, kimisi də gec. Sinəndə əl boyda ürək döyünür. Dəmirdən deyil o, daşdan deyil. Sən də mənim kimi darxacaqsan. Yalandan danışıb, yalandan gülüb, yaxşıyam deməyin nə mənası var? Doğmalar yanında, qohum yanında, hər səhər baş qatıb, axşam oturub, sən də mənim kimi darxacaqsın. Bəlkə də bu hicran gəlməli idi. Tanrının yazdığı yazıya şükür. Unutma, hardasa səni görəndə mən necə üzülüb darıxıramsa, sən də mənim kimi darıxacaqsan. Sən də mənim kimi darıxacaqsan.